Vermiyorum. Vermiyorum. Dala dala dala. Gecikmişsen dala. Yo vermeyeceğim. O verdiysem ben de vereceğim. Ver dala axıra kimi. Al axıra kimi. Al məni maraqlandırmır da. Su ver dövsən sən ver, versin dala. Sənə dəxil yoxdur. Atan da olsa versin dala. Yol ver, gedir. Ver, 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 ver dala, dala, dala. Mən əsəbləşdirmə. Əsəbləşdirmə. Mən də keçirəm vallahi 3 uşaq gözləyir. Qardaşım sən incimə də. Sənə də sən sərnişin dövsən. Gel işin. İşinlə məşğul ol da. İşinlə məşğul ol. On tercih 833.